Bismillah, əssəlamu aleykum və rəhmətullah. Xəstə birinin ziyarətinə gedərkən edəcəyimiz ikinci bir duanı öyrənək. Dua belədir. Əzhibil bə'sə rabbən nəs, vəşfi əntə şafi, la şifəə illə şifəuk, şifəən la yuqadiru səqamə. İndi isə gəlin sözlərin tərcüməsinə baxaq. Əzhib götür deməkdir. Zəhəbə o getdi, əzhəbə götürdü mənasındadır. Biz bu dua vasitəsilə Allahdan istəmiş oluruq. Sifariş verərcəsinə istəmirik. Əlbəs, bəs xəstəlik deməkdir. Əlbəssə, bu xəstəlik deməkdir. Əzhibil bəs, bu xəstəliyi götür mənasındadır. Rabbən nəs isə, ey insanların Rəbbi deməkdir. Vəşfi, iki sözdən ibarətdir. Və ilə və deməkdir. İşfi, müalicə deməkdir. Vəşfi, sağalt, şəfa ver anlamındadır. Əntəşşafi, əntəsən, Əşşafi şəfa verən deməkdir. Vəşfi əntəşşafi isə şəfa ver, şəfanı verən sənsən kimi tərcümə olunur. Yəni, əslində biz bu dua ilə nə istəmiş oluruq? Əzhibil bə'sə rabbən nəs. Ey insanların Rəbbi, bu xəstəliyi götür. Buna görə də hər şeydən əvvəl Allahın bütün bəşəriyyətin həqiqi Rəbbi olduğunu qəbul etmək, dərk etmək lazımdır. Vəşfi əntəşşafi, la şifəə illə şifəuk. Biz düşünürük ki, öz sahəsinin mütəxəssisi olan hər hansısa bir həkim və ya müəyyən bir dərman bizi müalicə edə bilər, sağlamlığımızı geri qaytara bilər. Ancaq bu belə deyil. Həkimlər və dərmanlar bu dünyada bir vasitədirlər. Allah Teala bir xəstəyə kömək etməzsə, heç kim onu müalicə edə bilməz. Lə şifəə, illə şifəə uqda bu deməkdir. Sənin verəcəyin şəfadan başqa bir şəfa yoxdur. Şifə, şəfa, lə şifə, şəfa yoxdur deməkdir. İllə başqa, şifə uq sənin şəfan deməkdir. Şifəən, müalicə şəfa ver deməkdir. Lə yuqadiru, geridə bir şey saxlamayan mənasına gəlir. Səqama isə xəstəlik deməkdir. Şifəən, lə yuqadiru səqama. Bu çox gözəl bir cümlədir. Əslində, bizlər Allahdan necə istəmək lazım olduğunu bilmirik və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizə hər duada bunu gözəl şəkildə öyrətmişdir. Yəni, biz Allaha şifəən lə yuqadiru səqama deməklə, Allahım, bizə elə bir şəfa ver ki, sağaldıqdan sonra xəstəliyin yan təsirləri qalmasın deyə dua etmiş oluruq. Məsələn, kimsə mədə ağrısı üçün müalicə alır və bu ağrıdan azad olur. Ancaq bununla belə xəstəlikdən başqa yan təsirlər də ola bilir. Burada başqa bir gözəllik isə Peyğəmbər sallallahu aleyhi və səlləmin duanın sözlərini seçərək etməsidir. Mərad ümumi xəstəlik deməkdir. Ancaq səqam isə uzun ömürlü, xroniki xəstəlik deməkdir. Buna görə də Peyğəmbərimiz Allaha ən gözəl şəkildə necə dua etməli olduğumuzu öyrədir. Allahım, hər hansı bir xroniki təsiri qalmayan bir müalicə, bir şəfa ver mənə. Yan təsirləri, uzun müddətli təsirləri qalmayan bir şəfa. Beləliklə, bu dua 4 kiçik sətirdir və əzbərlənməsi isə çox rahatdır. Əzhibil bəs, Rabbən nəs, vəşfi, əntəşşafi, lə şifəə, İllə şifəuk, şifəən lə yuqadiru səqamə. Bu qədər. Bu da xəstə üçün edəcəyimiz ikinci dua. Daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olun, sağlıqla qalın.